Sosial Münasibətlər Akademiyasının Sosial İşlər Fakültəsinin tələbəsiyəm. Eyni zamanda Bakı Gənclər Mərkəzinin aktiv üzvlərindən biriyəm. Bu günləri nə yaxşı ki, burada toplaşdıq, çünki maraqlı hüquqla bağlı bir tədbir var idi. Hüquq sahəsinə öz marağım onsuz da çox böyükdür və bu günlərdə burada bu marağımı dindirə bildim az da olsa. Bir neçə suallarım var idi, o suallarımı verdim. Sağ olsun, etkilərimiz İbrahim Bəlbəyir Bey, hansı ki suallarım verilir, vergi ilə bağlı idi əsasən. Və suallarıma doğum formunda cavab aldım. Bununla bağlı həm mərkəzimizə təşəkkür edirəm, Gənclər Mərkəzinə, həm vəkillərimizə, həm də sizə. Salam, mən Hüseyin Oğasəda, Azərbaycan Dövlət Pedagoji Universitetində Fizika Fakültəsi üzrə təhsil alıram. Bakı Gənclər Mərkəzinin aktiv üzvlərindən biriyəm. Bugün vəkillərlə görüş təşkil olunmuşdu. Öncəliklə burada vəkillərimizə təşəkkür edirəm, öz dəyərli vaxtını ayırıb bura bizimlə görüşməyə gəldikləri üçün. Cinayətlə bağlı mənə qaranlıq qalan bəzi maddələr var idi ki, onunla bağlı vəkillərimizə sual verdim və hər biri tam ətraflı şəkildə cavablandırdılar. Buna görə bir daha vəkillərimizə təşəkkür edirəm və bizə bu şəraiti yaratdığı üçün də Bakı Gənclər Mərkəzinin rəhbərliyinə öz dərin təşəkkürlərimi bildirirəm.